Ama sentyabr ayında Ermənistanla Azərbaycan sərhədində toquşma oldu. İndi sual olunur, Ermənistanla Azərbaycan sərhədində niyə toquşma olsun? Halbuki bizim işğal altında olan ərazimiz Qarabağdır, Xankəndidir. Və orada da Rus hərbi kontingentidir. İndi nə düşünürsün? Azərbaycan iqtidarı Rusları görməməzlikdən gəlib, gedib Xankəndinə mi gedəcəkdir? Bütün dünya görür ki, İlham Əliyevlə Putin eyni mövqeydədirlər. Bu fikirləri Kanal 13 sahibəsi zamanı siyasətçi Azər Qasımlı bildirib. Sadəcə Qarabağ mövzusunu və digər mövzuları qızışdırmaqla bunun arxasında gizlənirlər. Əgər deyildiyi kimi müharibə bitibsə, ermənilərin Azərbaycan sərhəddində nə işi var? Niyə hələ də orada toqquşmalar olur deyə o əlavə edib. Və tam açıq da deyirəm, hamının başa düşdüyü dildə İlham Əliyevlə Putin bir qayırdadılar. Bunu artıq gizlətmək mümkün deyil, bunu bütün dünya görür. Hamı görür və sadəcə Qarabağ mövzusu ilə, nə bilim, şəhidliklə, digər mövzuları qızışdırmaqla bunun arxasında sadəcə gizlənirlər. Bizim işğal altında, belə deyək, yaxud Azərbaycana inteqrasiya olunmayan ərazimiz hansıdır? Qarabağdır. Amma sentyabr ayında Ermənistanla Azərbaycan sərhədində toquşma oldu. İndi sual olunur, Ermənistanla Azərbaycan sərhədində niyə toquşma olsun? Halbuki bizim işğal altında olan ərazimiz Qarabağdır, Xankəndidir. Və orada da Rus hərbi kontingentidir. İndi nə düşünürsün? Azərbaycan iqtidarı Rusları görməməzlikdən gəlib, gedib Xankəndinə mi gedəcəkdir? Və digər tərəfdən də İlham Əli müharibədən sonra nə demişdi? Ermənistan ordusu yoxdur. Ermənistan ordusu darmadan oldu. Ermənistan kapitulyasiya oldu. Bunu demişdi də. Əgər elədirsə, onda Azərbaycan ordusunun Ermənistan və Azərbaycan sərhədində nə işi var? Niyə orada toquşmalar olur? Bax, sual edirəm. Əgər Ermənistan ordusu yoxdursa, ya çıxıb açıq şəkildə deməlidirlər ki, biz ki o 44 günü müharibədən sonra bu bəyanatları verdi, bu yanlış bəyanatları idi. Biz ictimaiyyəti aldatdıq, belə bir şey yoxdur. Ermənilər, Ermənistan hələ də güclüdür, hələ də onun hərbi potensialı var, hələ də Ermənistan təhdiddir. Ya çıxıb bunu deməlidirlər, ya da ki deməlidirlər ki, Qarabağı biz Azərbaycana inteqrasiya edəcək, amma orada Rusiyanın hərbi kontingentidir. Və o Rusiyanın hərbi kontingenti oradan çıxmalıdır. Və həmin o saxta rejimin arxasında duran Rusiyanın hərbi kontingenti və Rusiyadır. Ya da açıq şəkildə çıxıb bunu deməlidirlər. Yaxşı, bunu da deyə bilmirlərsə, onda danışıqları Qərbin, yəni Avropa Birliyinin və ABŞ-ın moderatorluğu altında gedən həmin o danışıqları davam etdirmək lazımdır. Başa düşürəm çətindir. Başa düşürəm ki, ermənilər tam bizim istədiyimizi indiki mərhələdə edə bilmirlər. Amma prosesin müsbət tərəfi də var axı. Prosesin müsbət tərəfi ondan ibarətdir ki, bu günə qədər hələ heç vaxt olmayıb ki, Ermənistan rəhbərliyi yaxud hansısa bir siyasətçisi çıxıb desin ki, Qarabağ Azərbaycanın tərkib hissəsidir. Deməli, müsbət yöndə danışıqlar gedir. Və bu danışıqlar gedə-gedə, niyə bunu öz əlimizlə bu danışıqları biz dağıdaq? Yəni, bu və Rusiyanın əlini oynayaq burada.